Salam hörmətli izləyicilər, xoş gördük sizləri Quşlar TV kanalında. Əziz izləyicilər, istədim çəkəm cücələrimi. Sizə göstərdim. Qaz ballarını, cücələri eşiyə çıxartmışam. Gəzirlər, belə çıxardıb həyətə buraxardım. Sadəcə pişiyin əlindən, pişiyə aman vermirəm. Buraxım. Buraxan kimi o dəqiqə aparır. Ona görə yanda dururam. Qazları da buraxmışdım, bax, simiklər. Özlərini qururlayırlar, orada bax. Nəsəl? Qaz. Qazlar üzə gedir, cücələri oca qovur. Buna görə orada keşə su vardır, gedin 2000 dana. Mənələrinə baxıram ki, nətərdir, necədir, yiyiblər, yemiblər. Babalar küklərini yollurlar, kük yiyirlər, ona baxın, görsənirmi? Bu yemlər bütün cücəni, ördəyi, qazı, hündüşka, balasını hamısını zibilə döndərir. Verirsən, yaşaq yeçərdir bir ay, iki ay, ondan sonra başlayır bir-birinin tükünü yeməyə. Üçünə nə qatırlar, nə zibil qatırlar bilirsən. Məcbursan verəsən ki, yaxşı inkişaf eləsin. Neyini yək? Baxın, bax, burada cücə görsün, bəyək orada qazları suyuna düşdü, yaxşı ki, tez qutardım. Az qaldı boğula, indi belə deyək, özünü cünə verir, gözərək quruyur mu? Quruyacaq, heç də dolmayacaq. Sadəcə suya düşdü. Bir o düşdü, bir dənə də orada qara var, bax. Görürsünüz, o. Yəni, onu tez çıxartdım, o, baxdım ki, bizə boğazı qalıb, suyun içindədir. Çörəklə biraz, belə deyək, çəpək qatmışam, elə yiyirlər. Bax, hara gedirsiniz, hara? Hı, hara gedirsiniz? Hı, hara gedirsiniz, hocam? Deyirəm, bir şey olmaya valla çıxardırsan, bütün günü beləcə gündə gəzələr. Yəni, vitamin də nə günü damda yazıqlar, həm həyətdə yeçədi. Yəni, həyət yeçədi, gəzərlər, həm də, belə deyim, inkişaf eləyərlər, özəni günə verərlər. Gündə olan cücə həm vitamin yığır, yaxşı, həm də, yəni, yaxşı böyürlər, vitamindir, pilos D vitaminidir, pilos
belə deyək, pipikləri zadı qəşək qızarır, eləyir. Ancaq damda güncə dəymir deyilə şey olan görə belə hər gün gərək buraxam. 1-2 saat, 3 saat gəlsinlər, yanlarında duram. Pişiyin əlini, pişiyi aman vermir. Hamısı yığılıqlar ora. Evdə suya düşürəcək. Qaz. O qazları o yüzden gətirim. Belə qazları gətdim. Çünki getdilər ora. Mürəbbənin suyu var idi. Heçinə gedəni qoca timillərmi? Şey olsun. Ona töyxlər döz etmişdi. Belə. Əziz izləyicilər, bunu da biri qoyaq. Qoyaq orada. Günahda qurusun. İyulun lığının birindən iyulda bayrı qutarır. Gözəl videolar gəlir. Kənd çəkilişlərimiz, dağ çəkilişlərimiz. Kanalımıza abunə olun, videolarımıza like qoyun, çünki bir-birindən gözəl videolar gəlir, çəkilişlər zaten. Həm də məlumatlar, müəyyən abunəçilər üçün biri girib, keçən videomda dedim, girib yazır ki, qazlar özə gedir, hə, yazır ki, niyə başqa kanallar kimi məlumat vermişsiniz, belə videolar niyə siz çəkib? Deməli, mənim kanalımda 1000-dən çox video var. 80% məlumatlardır da. Onlar gözünə görsənmi, bir dənə bu gözünə girifdir, onu görüb çeyri üçün yeməyəm. Məndən çox məlumat verən var. Bütün ev heyvanları, quşları haqqında, qaz, ördək, hinduşka, töyox, cücə, bildirçin, nə bilim, toğuz quşu, qul quşu, ondan sonra qırqovul, hər bir quş haqqında məlumat verəcəm, hər bir töyox cinsi haqqında məlumat vermişəm. İkinci bir kanal görsədin ki, belə deyək, mənim kimi məlumatlar verir. İkinci bir kanal, yoxdur o kanal. Bir nömrəli kanal budur, Quşlar TV. Yəni, o məlumat verənlərin də çoxunun töyüq hamısı qırılır. Düşünmür ki, özünə məlumat, çarə edəmir. Sizin ki, sizə mi çarə edəcək? Nə bilim, nəysə. Mən demişəm, belə mövzulara toxunmayacaqam. Sadəcə... Nə filan kəs kimi məlumat vermişsən, 5 mən kəsim, qısa kankirə, yer get də xoşun gəlmir, baxma, ged o xoşun gələnlərə bax. Verirəm də məlumat, bundan gözəl məlumat olar. Nəysə.
belə-belə işlər. Belə əzizləyicə artıq videomuzu yekunlaşdıraq. Hər kəsə təşəkkürlər, kanallarımıza, Quşlar TV-yə, Lalur Dəhlər TV-yə, həmçin Kənd Heyvanları kanalına abunə olun. Videolarımıza da like qoyun və bizi izləməyi unutmayın. Biz də çalışacaq ki, hər gün gözəl-gözəl videolarla, məlumatlarla sizin görüşünüzə gələk. Belə, sağ olun, salamat qalın.